Almanya'da qumdan dünyanın ən hündür qəsrini düzəldiblər. Beynəlxalq ustalar komandası ötən cümə günü Duisburg şəhərində bu nəhəng layihəni başa çatdırıblar. Heykəltaraşlar uşaqların sevimli materialından tarixdə ən böyük qəsr tikiblər. Tikintisi təxminən bir aya başa gələn və hündürlüyü 17 metr olan bu qəsr Guinness-in rekordlar kitabına düşüb. Ötən il rekord cəhəti baş tutmamışdı, qəsr dağılmışdı. Amma bu dəfə Almanya turizm şirkətinin köməyi ilə nəticə uğurlu olub. Qumu bir az başqa cür sıxdıq. Ötən il qum 1000 ton az idi. İndi qəsri bir az geniş düzəltmişik. Material da başqa keyfiyyətdə idi. Yerli sakinlər həftələrlə ustaların işini böyük heyranlıqla izləyiblər. Mən bura 4-cü dəfədir gəlirəm. Qəsrin hər tərəfdən şəklini çəkmişəm. Uşaqlar fantastik zarafat ediblər. Bundan əvvəlki rekord Hindistanlı heykəltaraşlara aid idi. 2017-ci ilin fevralında onlar Puri şəhərindəki çimərlikdə qumdan 15 metr hündürlüyündə qəsr düzəltmişdilər və buna cəmi 9 gün vaxt sərf olunmuşdu.